Balakəndə 5 mərtəbəli binanın 2-ci mərtəbəsində ev satışa çıxarılır. Gördüyünüz bu podyezdə belə bir şkaf rəf yığdırmışdır. Evdə artıq banka, bunka nəsə varsa gəlib ora yığa bilərsiniz. Keçən evdə tanış olur. 5 mərtəbəli binanın 2-ci mərtəbəsidir. Kupçalıdır. Belə bir yataq otağıdır, gördüyümüz kuxnanı bura çıxartmış. Yəni, kuxnadır. Hamamı təmirlidir. Yuxarıda çanı var, gördüyünüz çandır. İkinci yataq otağı təmirlidir. Zalı böyük bir zalı vardı. Evdə kondisioner, belə bir şkaf yığdırıbdır, yəni ola bilsin evdə qalacaqdır. Açıq balkonu var. Deməli, iki yataq otağı, bir zal, 5 mərtəbəli binanın 2-ci mərtəbəsidir. Barter etmək istəyir. Rayon ətrafında, yəni çox uzaq kəndlər olmasın. Türlü, qullar, yəni rayon ətrafı həyat evi ilə barter etmək istəyir. Satış qiyməti videonun altında qeyd olunacaqdır. Satış qiyməti 43 min manat nəzərdə tutulmuşdur.